Seninle iki tane oğlanı tanış eləmək istəyirəm indi. Kimdi onlar? Bu günlərim bizim əsləm əşəşlər. Ta ta ta. Qonaqlarımız var. Qonağımızın da qonağı var bugün. İki qonaq gəlir. İki yaraşıqlı oğlanlar gəlir. Qızlar gözünü tutsun. Hə, qızlar hamımız gözünüzü bağlayın. Onların cazibəsi. İki canavar gəlir. Gəlin görün. Gəlin canavarlar. Gəlin bura, gəlin bura, gəlin bura. Xoş gəlmisiniz. Necəsiniz? Yaxşı, necəsiniz? Demə məncə kimdilər? Vəziyyətiniz necədir? Latım. Rəylərdir bunlar. Necəsən? Xoş gəlmisiniz. Vəziyyət necədir? Yaxşı olasınız. Sizcə kimdir bunlar? Sizcə kimdir? Kimdir bunlar, hə? Tapın. Gəlin atanın yanına. Hə, tapın yandım. Görüm kimdir bunlar. Bugün Kərimlə Cəlal da gəlib atalarına kömək eləməyə. Amma yemək yeyəndə kömək eləyəcəklər. Pişirəndə yox, elə deyil Kərim. Nə pişirəndə kömək eləyəcəklər, nə də axırda kömək eləyəcəklər. Sual ver görək bunlar nə işlə məşğullar? Nə işlə məşğulsuz? Gəl bura görüm. Nə işlə məşğulsuz? Mən heç nə. Atamı parodiya edirəm, hə? Adala. Məktəbə gedirəm həmişə kimi. Futbolla məşğulam. Məktəbə gedirəm, futbolla məşğul. Gəlir, gəlir, yeniləri gəlir. Yəni, Türkiyədə Arda Günəş... Nə idi onun adı? Arda Gülər. Arda Gülər varsa, bizdə də iki dənə bu canavar var. Real Madrid hara baxırsınız? Barcelona hara baxırsınız? Görürsünüz, bu cür oyuncularımız var. Məktəbdə nə sən sinifdə oxursan? 7-yə keçdim. 7-yə keçdirsən? 5. 5-ə keçmişsən? Yəni, əsas yolundan keçmişsən, yoldanırsan. Və hansınız gəlib deyəndə ki, bəs papa pul lazımdır, o belə ürəklə verir, hansınız gələn hamısın. Sən ürəklə. Bizim mənə bir maaz verir. Bir maaz? Xəbərim var. Oton nə qədər qazanıb, orada sənə bir maaz verib. Hələ ki, ülvəmləri, hələ ki, onların pul alan vaxtı deyil. Hələ onların oxuyan vaxtlarıdır, məşq eləyən vaxtlarıdır. Hələ onlara pul olmaz, düzdür? Bəli. Yaxşı, indi durun ayağa. Durun ayağa da nə da? Ata söz. Eki oğlansız. Köməli notaya. İndi neynəmək lazımdır? İndi görsünüz ki, Ülvi əminlə burada yox, iş görürük. Siz indi gedin dincəliyin. Birazdan yemək vaxtı gələr. Gəlin sökməyə. Yaxşı. Neynirsiniz? Oldu atan balası. Sağ olun. Varın.